Bir dəfə Newton özünə yumurta pişirmək istəyir. Saatı götürüb vaxtı qurur və bir neçə dəqiqədən sonra baxır görür ki, əlində tutduğu yumurtadır, qazanda isə saatı qaynayır. İnsan gün ərzində dəfələrlə trans halını yaşayır və bu təbii vəziyyətdir. İnsan zeyninin fasiləsiz qazandığı yeni təcrübələri köhnə məlumatlarla sintez eləmək üçün trans halına ehtiyacı var. Dahilər böyük ixtiralarını və parlaq fikirlərini trans halına borçludurlar. Bəziləri gözlərini bir nöqtəyə zilləyərək, bəziləri ürgüləyərək, bəziləri duş alarkən yaradıcı fikirlər meydana gətiriblər. Arximedin vannada dincəldiyi zaman öz məşhur qanununu kəşf edərək Evrika qışqırdığını yəqin ki bilirsiniz. Əmir Teymura Hind ordusunda fillərin olduğunu xəbər verirlər, hansı ki Teymurun özü və ordusu daha əvvəllər filləri görməmişdilər və onların qarşısını necə alacağını bilmirdilər. Teymur çadırına keçir və yarım saat uzanıb dincəldikdən sonra ağlına yaradıcı fikir gəlir. Dərhal durub əmr edir ki, dəvələrin üstünə saman yığsınlar və od vursunlar. Sonra isə fillərin üstünə sürsünlər. Fillər alovun qorxusundan geri çevrilib Hind ordusunu əzərək qaçmağa başlayırlar. Cəmi 3 saat ərzində nəhəng Hind ordusunu tam zəhmətsiz darmadağın edən Əmir Teymurun zeyhnində bu dahiyanə fikir məhz trans vəziyyətində parlamışdır. Bəşəriyyətin indiyəcən nail olduğu bütün icat və ixtiralar trans vəziyyətinin hədiyyələridir. Eyni zamanda avtomobil qəzalarının əksəriyyəti də sürücülərin təbii transa düşməsi nəticəsində baş verir. Ehtiyatsızlıqların, istehsalat xətaları, fürsətlərin nəzərdən qaçırılmasının səbəbi də çox vaxt yersiz yaranan trans vəziyyətidir. Bir dəfə başqa bir ölkədə istirahət elədiyim hoteldə bir neçə azərbaycanlı həmvətənimlə tanış olmuşdu. Biri bir gün mənə giləyləndi ki, digər həmvətənimiz onun gözünün içinə baxa-baxa yanından keçib, amma salamını almayıb. Dedim, yəqin sən ona böyük pislik eləmişsən, ona görə almayıb. Dedi, belə şey olmuyor. Dedim, onda salamını niyə almasın ki? Özündən soruş, bəlkə transda olub. Gedib gəldi və dedi ki, düz deyirsən, o adam daman elədi ki, fikirli olmuşam, səni görməmişəm. Bəzən ünsiyyət qəzaları da təbii transın əsəri olur. Trans bir zehni vəziyyətdir, daxilə yönəlik diqqətdir və effektiv istifadə edilərsə misilsiz faydaları olur. Gözünüzün yol çəkməsi, xəyala dalmanız kimi mediativ düşüncə vəziyyətləri tamamən trans hallarıdır. Trans təbii şəkildə yarandığı kimi məqsəd yönlü şəkildə də yaradıla bilir. Mən də öz seanslarımda tez-tez xüsusi ünsiyyət strategiyaları ilə trans halını yaradaraq pozitiv dəyişmə nail oluram. Zehninizin imkanlarından faydalanmanız üçün zehninizin vəziyyətlərindən faydalanmanız lazım. Özünüzdə belə bacarıqlar yaratmaq istəyirsinizsə, həyatınıza nata dəvət edə bilərsiniz. Diqqətiniz üçün təşəkkür edirəm.